Azərbaycanda yol hərəkəti qaydalarının pozuntusuna görə bal sisteminin ləğvi nəzərdə tutulur. Bu məqam yol polisi əməkdaşı ilə sürücü arasında insiyyətin minimuma endirilməsi üçündür. Amma bu heç də o demək deyil ki, sürücü qaydanı istədiyi yerdə poza, avtomobili istədiyi kimi idarə edə bilər. Bu məsələnin daha ətraflı təfərrudlarını isə Qazlıdakı süjetdən izləyəcəksiniz. Daxili İşlər Naziri Ramil Subovun əmri ilə Prezident Administrasiyasına göndərilən təşriflər zərfində yol hərəkəti qaydalarının pozuntusuna görə bal sisteminin ləğvi ilə bağlı müddəa var. Mütəxəssislər hesab edir ki, bal sisteminin ləğvi sürücünün əvvəllər yol verdiyi qayda pozuntuları ilə bağlı araşdırma aparmaq zərurətini aradan qaldıracaq. Amma qayda pozuntusuna görə sürücülük hüququnun məhdudlaşdırılması qanunvericilikdə yenə qalır. Sadəcə bu bal ilə hesablanmayacaq. Yəni sürücü ağır yol qəza hadisəsinə səbəb olacaq qayda pozuntusuna ilərində təkrar və yaxud 3-cü dəfə törədərsə, bu zaman o sürücülük hüququndan məhrum ediləcək. Bu diaş işləyə sürücülər arasında münasibət bir mənalı deyil. Kim bu bundan razı, kimdən arası görünür. Dövlət tərəfindən çox gözəl addımdır. Ümumiyyətlə gərək insan hər bir sürücü məsuliyyət hissələsün ki, yəni çobutuq eləməsin, çobuz şəkildə manevlər eləməsin. Onun da bal oldu, olmadı fərqi yoxdur çünki ağidə yol olan insan yol qadağalarına riayət eləyir, mədəni şəkildə maşını sürür. Mənə elə başa düşürəm ki, pis ola. Bu bal sistem belədir ki, bilir ki, o balı yığılıb yığılacaq biri ilə o lişeni yeyəcək. İndi pulu olan sürücüyə necə gəldi, naruşan idarəcilik pulunu verəcək. Müsbət cəhəti odur ki, bir il ərzində 2 dəfə 3 dəfə görsən bal düşür dilin ərzində sürücülük vəsiqəsi gedirdi, cərimələnirdi. Dövlət indi olurmayacaq, o müsbət cəhəti budur. Mütəxəssislər deyir ki, indiyə qədər sürücülər bir xətaya görə 2 dəfə cərimə olunurdular. Yəni həm sürücülük vəsiqəsinə bal düşür, eyni zamanda müvafiq məbləğdə cərimə ödənilirdi. Ekspert Rauf Məmmədov isə bildirir ki, bu sistemlər və ilk növbədə sürücünün psixoloji durumuna müsbət təsir edəcək. Sürücü inzibati cərimələrdən uzaq olmaq üçün yolda daha da diqqətli olacaq. Müsbət cəhətlərini belə qeyd edə bilər ki, sürücü onsuz da maddi tərəfdən ziyandan qaçmağa çalışaraq məsuliyyətini hiss eləyəcək. Onun psixoloji durumu yüngülləşəcək. "Kimən rahat oturub sürürəm, düzdür, yəni maddi tərəfdən bu öz məsuliyyətini hiss eləyəcək." Ancaq sakit bir vəziyyətdə bu avtomobili idarə edəcək. 3-cü bir tərəfə də mən toxunmaq istəyərdim. Eee bu da eee yəni biz sürücülər arasında oluruq, sorğular və sair. Sürücü 7 baldan sonra cəzaya düşəndə o təbii ki insan reaksiyasıdır. Çalışır ki bu vəziyyətə düşməsin. Hansısa bir deməzdin bəlkə də neqativ yollarla bu hallardan çıxsın. Mən isə bilirəm ki çox böyük bir müsbət cəhəti də olacaq ki Sürücülərin belə şeylərə meyllənməsinin qarşısı alınacaq. Gedidəcə yol hərəkət qaydalarının pozulmasına görə bal sisteminin pul cərimələri ilə əvəzlənməsi də nəzərdə tutulur. Əhməd Məmmədov, Vüsal Babayev, Yurt Xəbər.